Salam, hər vaxtınız xeyir olsun əzizlər. Erkən orta əsr Türk dövlətlərinin izahı ilə davam edirik. Bax, bu mövzulardan qəbul imtihanında və digər imtihanlarda, MİQ və sertifikasiyada hər zaman qeyd edirəm ki, bax, bir sual, ən az bir sual 100% istifadə olunur. Mövzuların, sualların məhz yeni dərsliklər əsasında imtihanda bizim qarşımıza çıxacağını artıq biz dəqiqləşdirmiş olduq. Və həmən bax o mövzuların da test toplusundakı suallarının sayı çox azdır. Həmən o suallar əsasında biz imtihana istədiyimiz keyfiyyətdə, istədiyimiz səviyyədə hazırlaşa bilmərik. İstər yeni əlavə olunan mövzuların, istərsə də ki, digər mövzuların hər gün sınaqlarını işləmək və həmən o sınaqların cavablarını, video izahlarını əldə etmək, bazar günləri mənimlə sual cavab etmə imkanını əldə etmək, bundan başqa 300-dən çox mənbə işləmək, Dövlət İmtihan Mərkəzinin nə qədər istifadə elədiyi qəbul sualları, model sualları, OTK-zın sualları, bundan əlavə qızıl qaydalar qəbulda düşən 100% sual tipləri ilə imtihandan bir neçə ay öncədən tanış olmaq və təkrarınızı istədiyiniz səviyyədə etmək, imtihana mükəmməl dərəcədə hazırlaşmaq üçün 055-437-53 nömrəsinə yazın və bizim sınaq qrupumuza qoşulmaqla tarixdən qəbul imtihanında yüksək nəticə əldə edin. Biz ilk öncə Oğuz dövlətinin və ya tarixdə digər bir adı ilə tanınan Yabqu dövlətinin izahı ilə gəlin tanış olaq. Oğuzlar, ümumiyyətcə biz Azərbaycan türkləri də Oğuzların varisləri hesab olunuruq ki, Oğuzlar haqqındakı ilk məlumatlar Orxon Yenisey kitabələrində öz əksini tapmışdır. Bildiyiniz kimi bu Orxon Yenisey abidələrdə türklərin ilk yazılı abidələrindən biri hesab olunur. Məhz Oğuzları ərəblər Quz adlandırırdılar, Slavyanlar isə türk adı ilə öz mənbələrində qeydiyyatlarını aparmışlar ki, Oğuzlar iki qola bölünürdülər ki, bunlar boz ox və üç ox idi ki, həmən bax bu, demək, qollardan da 24 boy meydana gəlmişdi ki, həmən o 24 boyda 1-ci və 2-ci Göytürk dövlətinin tərkibində olmuş, daha sonra isə Uyğur dövlətinin tərkibinə qatılmışdılar ki, Uyğur və Göytürk dövlətlərinin dağılmasından sonra da 10-cu əsrin ortalarında paytaxtı Yenikənd şəhəri olan, məhz Oğuz dövləti yaranır ki, İslam dininin yayılmasında önəmli bir rolu olan, ümumiyyətcə İslam dininin yayılmasında türklərin böyük bir rolu olmuşdur. Türklər İslam dininin bayraqları hesab olunur ki, bax bu məlumatı sizə deyim, hansı ki Oğuzlar İslam dininin yayılmasında böyük rolu olmuşdur, lakin sonradan çox qısa bir müddət mövcud olur bu dövlət. Daxili çəkişmələr, feodalların müstəqillik arzuları səbəbindən dövlət 1000-ci ildə məhz Qıpçaqlar tərəfindən dağıdılır ki, Qıpçaqlar da digər türk tayfaları, türk boyu hesab olunur ki, Oğuz dövlətinə son qoyulur. Oğuzların idarə etmə sistemindən də bağlı maraqlı bir məlumat verim ki, dövlətin başında məhz Yabqu adlandırılan hökmdar dururdu ki, bax, Göytürklərdə Yabqu 2-ci dərəcəli vəzifə idi, burada isə 1-ci dərəcəli vəzifə idi. Dövlətdə 2-ci şəxs hesab olunur, subaşı vəzifəsini daşıyan şəxslər ki, məhz biz bunu Ağqoyunlu Qaraqoyunlu dövlətindəki Əmir Əli Mare ilə eyniləşdirə bilərik ki, həm 2-ci şəxs idilər, həm də ki, ordunun başçısı idilər. Bax, belə bir maraqlı qeydi də sizinlə paylaşım. Bundan başqa, dövlətdə gülərgin vəzifəsi var idi ki, bax, bu gülərginlərdə hökmdarın köməkçiləri hesab olunurdular. Və digər türk dövlətlərində olduğu kimi, həmən bax, bu Oğuz dövlətində də divan fəaliyyət göstərirdi ki, divan da məşvərətçi səslə fəaliyyət göstərən bir qurultay idi. Əzizləyicilər, indi isə mən sizə tarixdə Əfrasiyab və ya Qaraxanlı adı ilə tanınan dövlət barəsində məlumat verim ki, həmən bax bu Qaraxanlılarda Oğuzlar kimi əvvəlcə Göytürklərin tabiçiliyində olmuşlar, daha sonra isə Uyğurların tabiçiliyinə keçirlər. Lakin biz bundan əvvəlki mövzu zahında öyrəndik ki, həmən o Uyğur dövlətinə parçalanma baş verdi, daxili çəkişmələr oldu və 840-842-ci illərdə, bax bu dövrdə Uyğur dövlətinin parçalanması, dağılması nəticəsində özlərini əfsanəvi türk hökmdarı Alp Ertunqanın varisləri hesab edilən, demək bu Qaraxanlılar Karlukların köməyi ilə Karluk və ya Qarluq eyni anlayışdır bunlar. Demək, onların başçılığı ilə Qutluq Bilcə Qədirxan tərəfindən 840-cı ildə Qaraxanlı dövləti yaranır. Biz əvvəllər bunu 927 deyə tədris edirdik, lakin artıq bax dəyişilibdir. Yeni məlumatlara əsasən öyrənmək lazımdır mövzuları. Qədirxan paytaxtı Balasaqun olan bu dövlətin əsasını qoyur. Hansı ki, bu Qaraxanlı dövləti də Uyğurlar kimi məhz önəmli ticarət yollarının üzərində yerləşən bir dövlət idi ki, Qədirxandan sonra biz bunların ən məşhur hökmdarı Satuk Buğrahandan danışırıq ki, Satuk Buğrahanın dövründə məhz İslam dini rəsmən 932-ci ildə qəbul edilir. Bu hadisədən 10 il sonra isə 942-ci ildə Satuk Buğrahan paytaxtı
köçürdür məhz Kaşqar şəhərinə ki, daha sonra isə qonşuları olan Qəznəlilərlə birlikdə 999-cu ildə əsas rəqibləri hesab olunan Samanilərin ərazisini bölüşdürürlər və dövlətin ərazisi daha da genişlənir. Məsələn, Samani də türk dövləti idi. 567-ci il Axundan oxşar cəhətin deyə bilərəm ki, sizə Axundun da Samaninin də torpaqları digər iki dövlət arasında bölüşdürülmüşdü ki, hətta bir nümunə də deyim ki, eramızdan əvvəl 605-ci ildə Assuriyanın torpaqları da bölüşdürülmüşdü. Daha sonra qeyd edeyim ki, Qaraxanlı dövlətində məhz artıq daxili çəkişmələr baş verir və 1042-ci ildə dövlət kilsəyə parçalanır şərqə və qərbə. Şərqə 13-cü əsrin əvvəllərində, təxminən 13-cü əsrin birinci 10 illiyində son qoyur Qaraçitaylar, bu da türk tayfası hesab olunur. Qərbə isə son qoyur 1212-ci ildə Xarəzmşahlar. Xarəzmşahlar da məhz türk dövlətidirlər ki, demək, Qaraxanlı dövlətinin süqutunla 1225-ci ildəki Eldənizlər dövlətinin süqutu oxşarlıq təşkil edir ki, həm Eldənizlər dövləti, həm də demək, Qaraxanlılar dövləti Xarəzmşahlar tərəfindən eyni əsrdə, eyni dövrdə süquta uğradılmışdır. Əzizlər, indi isə Qəznəlilər dövləti barəsində sadə və anlaşılıqlı formada sizə izah verin. Hansı ki, Abbasilər xilafətinin zəifləməsi və parçalanması nəticəsində dövlətdən ayrılan bölgələri məhz türklər idarə eləməyə başladılar, türk sərkərdələri idarə eləməyə başlayırdılar ki, məhz həmən o türk sərkərdələri tərəfindən yaradılan dövlətlərdən biri də Qəznəlilərdir. Ümumiyyətcə, türklər, belə deyək də, bu qulam anlayışı var idi burada. Qulam kölə, qul mənasında işlədilirdi. Həmən bax bu qulamlar yaxşı döyüşməyi bacaran məhz sərkərdələr idi, əsgərlər idi ki, həmən bax bu hərbiçilər Fars hakimlərinin, ərəblərin, ümumiyyətcə Samanilər dövlətinin tərkibində demək döyüşlərdə iştirak eləmiş həmən bax bu hərbiçilər, qulamlar önəmli strateji döyüşlərdə istifadə olunurdu bunlardan. Həmin bax o şəxslərdən biri olan Alp Təkin məhz Samanilər dövlətindəki qarşılıqdan istifadə edərək Samanilər dövlətinə son qoyub yeni dövlət yaratmaq istəyir. Lakin bu istəyi baş tutmur. O da öz tərəfdarları ilə birlikdə 962-ci ildə gedir Qəznə şəhərində məskunlaşır və Əfqanistanın cənubunda məhz Qəznəvilər dövlətinin əsasını qoyur. Qəznəvilər dövlətinin paytaxtı ilə Qəznə şəhəri olmuşdur ki, sonradan bu paytaxt köçürüləcək. Lakin Alp Təkindən sonra biz danışırıq məhz Sultan Mahmud Qəznəlidən. Sultan Mahmudun dövrü Qəznəlilərin zirvə dönəmi hesab olunur. Sultan Mahmud ümumiyyətcə bu adam fikrini yönəldir Hindistan istiqamətinə, Hindistana bir neçə dəfə uğurlu yürüş təşkil edir. Mihragula kimi, bunun da oxşarlığını yazım sizə, Mihragula kimi, daha sonra birinci Dara kimi, İskəndər kimi, o da Hindistanın şimal qərb vilayətlərini ələ keçirdir. Sultan Mahmud məhz Ərəb xilafət tərəfindən türk tarixində ilk dəfə sultan titulunu qəbul edən hökmdardır. Azərbaycan tarixində da bunun oxşarlığını mən sizə Qızıl Arslanla deyə bilərəm ki, Qızıl Arslan da Azərbaycan tarixində ilk dəfə sultan titulu qəbul edən hökmdar olmuşdur. Ümumilikdə bax bu tip oxşarlıqların sizinlə paylaşılmasını istəyirsinizsə, aşağıda rəy bölümündə yazın və ya elə videonu bəyənsəz, mən özüm başa düşəcəyim ki, bax tez-tez bu oxşarlıqlarda sizinlə paylaşım. Sultan Mahmudun dövründə həmçinin 999-cu ildə digər qonşuları olan Qaraxanlarla və ya Əfrapsiyat dövləti ilə birlikdə biz dedik ki, Samanilərin əraziləri bölüşdürülür. Samanilərin torpaqları bölüşdürüləndən sonra artıq dövlətin ərazisi daha da genişlənir və mühüm ticarət yolları ələ keçirilir. Bundan sonra qeyd edə bilərəm ki, Sultan Mahmud Qəznəli Rey, Həmədan, İsfahan İranın qərb torpaqlarını ələ keçirməklə dövlətin daha da gücləndirmişdir. Lakin bu adam 1030-cu ildə vəfat edəndən sonra artıq dövlətdə daxili çəkişmələr baş verir ki, həmən bu daxili çəkişmələrdən də istifadə edir məhz digər türklər olan Səlcuqlar. Və 1040-cı ildəki məşhur Dəndənəkan döyüşündə məhz Sultan Məsudun qüvvələrinə qalib gələrək Qəznəliləri məğlubiyyətə uğradaraq əraziləri genişləndirir Səlcuqlar və bu da dövlətin zəifləməyinə gətirib çıxardır ki, sonradan paytaxt məhz Gürlü tayfalarının hücumları nəticəsində, bunlar da türk tayfalardılar, Gürlü tayfalarının hücumları nəticəsində paytaxt Lahora köçürülür. Bunlar təkcə bu Hindistanın şimal-qərb ərazilərindəki torpaqlara əhatə edirlər. Ümumilikdə isə Gürlüların bir daha yürüşü nəticəsində dövlət bir dəfəlik 1187-ci ildə süqut uğrayır. Siz də qəbul imtahanında tarixdən 100% nəticə əldə etmək və 2024-cü il Dövlət İmtahan Mərkəzinin proqramına uyğun olaraq mövzulara hazırlaşmaq və mövzuları dərindən mənimsəmək istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları bəyənməyi unutmayın ki, bu tip paylaşımların ardı tez-tez gəlsin və mən öz dəstəyimi sizlərə hər daim hiss elətdirim.
Növbəti video izahlarda görüşəndək. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.